Rusya-Ukrayna savaşı elbette bu yay birçok gözlentileri tam doğrultmadı. Bu mənadaki xüsusilə qərb mətbuatında biraz daha büyük gözlentiler yaradılmışdı Ukrayna ordusundan. Ama çok ağır bir savaş gelir. İyun ayından başlamış Ukraynanın əks hücumu. Demek olar ki, bu 2. Dünya müharibəsindən sonra en ağır savaşlardan biridir. Ve Ukrayna ordusu canı bahasına, çok sayılı itkiler bahasına, həmin o minalarla ve diğer xüsusi vasitelerle möhkəmləndirilmiş müdafiə zonasının artık o esas birinci mühüm xəttini keçib. Bu çok önemli bir hadisədir. Mən yeri gəlmişkən, hörmətli izləyicilərin diqqətinə çatdırmaq istəyirəm ki, Amerika ordusunun 4 ulduzlu generalı Petrovuz, vaxtilə deməli, Mərkəz Ordu Komandanlığının rəhbəri, demək, çox açıq şəkildə ifadə elədi ki, nəinki Ukrayna ordusu, Ukrayna ordusunun yerinə biz də olsaydıq, Amerika ordusu da olsaydıq, çox çətinliklə keçərdik həmin o deməli, möhkəmləndirilmiş müdafiə zonasını, müdafiə xəttini. Söhbət ondan gedir ki, 6-8 ay ərzində Rusiyanın vaxtı olub ki, həmin o cənub bölgəsində, Zaporojye bölgəsində, ora niyə görə stratejidir? Çünki oradan olan hücum Melitopol və Berdyansk Mariupol xəttinə, yəni Azov dənizinə çıxa bilər və deməli Rusiyanın quru yolları ilə Kırımla əlaqəsini kəsə bilər. Bax, buna görə stratejidir bu. Yoxsa ki, bütün torbalar qiymətlidir, bütün yaşayış məntəqələri qiymətlidir. Ancaq həmin o işğal zonasının, Ukraynanın deməli, işğal olunmuş torpaqlarının ikiyə bölünməsi və Kırımın faktiki tam mühasirəyə düşməsi Rusiya üçün strateji bir məğlubiyyətdir. Ona görə də onlar nəyin bahasına olursa olsun, Ukrayna ordusunun cəhə xəttini yarıb Azov dənizinə çıxması və Kırım yarımadasını tam mühasirəyə almasını gözlərinin qabağına gətirə bilmirlər. Vahimiyyə düşürlər. Çünki bu Kırımın faktiki itirilməsi olacaq Rusiya üçün. Ona görə də oranı möhkəm deməli minalayıblar. 1 milyondan artıq mina döşəni bu balaca bir əraziyə təsəvvür edin. Və çoxsaylı başqa möhkəmləndirilmiş mühəndis qurğular yaradılıb. Blindajlar, yeraltı qazmalar, çox sayılı səngərlər, bir-biri ilə əlaqəli olan səngərlər, atəş nöqtələri yaradılıb, qazılıb, neçə qat deməli səngərlər və möhkəmləndirilmiş istehkamlar vurulub. Tanklar əleyhinə o əjdaha dişi deyilən o beton lövhələrdən istifadə olunub. Dərin xəndəklər qazılıb bu hücumun sürətini aşağı salmaq və zirehli texnikanın hərəkətinə mani olmaqdan ötürü. Və əlbəttə ki, Rusiya ordusunun başqa hazırlıqları da var. Rusiya ordusu indi bilirsiniz, əlbəttə ki, Ukraynaya verilmiş NATO silahlarının qarşısında zəif görünür. Amma Rusiya ordusunu belə çox aşağılamaq da düzgün deyil axı. Onlar artıq toparlanıblar, fərarlı yetmirlər, bacardıqları qədər vuruşurlar. Bəli, texnikaları köhnədir. Amma onlar da vuruşurlar. Artıq onlar deməli o mərhələni keçiblər. Panik bir ovqatda deyillər və özlərində olan imkanlarla vuruşurlar və imkanlar da az deyil. O, belə deyək, Rusiyanın silahları texniki cəhətdən müqayisədə uduzur keyfiyyətinə görə Ukrayna silahlarını. Amma sayı daha çoxdur. Kəmiyyət baxımından Rusiyanın hələ də hər şeyi demək olar ki, Ukraynadan çoxdur. Ona görə də bu onun izahidir ki, iyun ayından başlamış bu əks hücum indiyə qədər nəyə görə belə çətin gəlib. Amma nəhayət, Zaporojye istiqamətində cəbhə xətti əhəmiyyətli bir hissədə təqribən 20 kilometr dərinliyə qədər Ukrayna gəlib və həmin o daha güclü şəkildə hazırlanmış, o möhkəmləndirilmiş istehkamları keçib. Ona görə də əlbəttə ehtimal eləmək olar ki, bundan sonra Ukraynanın hücumları bir az sürətini artıracaq. Açıqın mənim belə bir gözləntim yoxdur ki, çox böyük sürətlə olacaq. Çünki Rusiya hal-hazırda həmin o Azov dənizinə Ukraynanın çıxmamasına ölümdürüm savaşı kimi baxır. Bütün resurslarını səfərbər edir. Və biz mütləq nəzərə almalıyıq ki, Rusiyanın insan resursu çoxdur. Təqribən 4 dəfədən də artıq Ukraynadan, hətta 5 dəfəyə yaxın insan resursu üstündür Rusiyanın Ukraynadan. Və indiki savaş da, demək, tərəflərin bir-birini tükətməsi savaşıdır. Burada kim uzun müddət davam gətirəcək onun savaşıdır. Rusiyada həm
Avtoriter hakimiyet olduğuna göre onlar rahatlıkla insanları kurban verirler. Bakın, müxtəlif objektiv mənbələr Rusya ordusunun itkilərinin 300 min nəfərə bərpa olunmayan itkilərini, yəni burada ölüm və ağır xəsarət alanlardan gelir söhbət, 300 min nəfəri keçdiyini deyir. Axırıncı dəfə, məsələn, New York Times'ın verdiyi məlumatda 120 min nəfərin ölməsi və 170 min nəfərin ağır xəsarətlə orduya yararsız hala düşməsindən gedir bu söhbət. Amma hər gün bu rəqəm artıq azı 500 nəfər, təsəvvür edin. Deməli, 300 mindən artıq bir ölkə itki verib, 100 mindən artıq birbaşa gənc övladını itirib, amma açın, baxın, Rusiya telekanallarına çal-çağırdı, mahnılar, müsabiqələr, deməli, toy bayram. Güyək heç belə bir müharibə olmur. Çünki avtoritar idarə etmədi. İnformasiya blokadasında saxlayır xalqı. Heç kimin imkanı, həddi yoxdur ki, hökumətindən məsuliyyət tələb eləsin ki, nəyin naminə mənim 300 min nəfər gənc övladım məhv edilib, ya birbaşa sözün həqiqi mənasında həyatını itirib, yaxud da ciddi şəkildə əlil edilib və bundan sonra da dövlət üçün, ailələr üçün ağır bir yük olacaq. Bunu tələb eləməyə imkan yoxdur Rusiyada. Ona görə də Rusiya hakimiyyəti çoxsaylı itkiləri gözə ala bilir. Ukrayna itkiləri ona görə gözə ala bilir ki, Ukraynanın da böyük itkiləri var. Ukrayna itkiləri ona görə gözə ala bilir ki, o vətən müharibəsi aparır. Orada insanlar deyirlər ki, bizim başqa nə çarəmiz var ki? Biz heç bir səhvə yol vermədən, Rusiyaya qarşı hər hansı bir aqressiya yol vermədən günün birində bizim dövlətimizi məhv eləmək qərarına gəliblər və bizim vuruşmaqdan başqa, vətən torpaqlarını müdafiədən başqa yolumuz yoxdur. Ukraynalılar bu şəkildə öz itkilərinə haqq qazandırıb dözürlər. Rusiyada isə əhalinin soruşmaq hüququ yoxdur. Ona görə də, deməli, Rusiya çox böyük səfərbərlik həyata keçirdir. O, müstəqil və etibarlı mənbələr deyirlər ki, Rusiya müharibəyə başlayanda təqribən Ukrayna ilə savaş üçün 300 min nəfərlik onun vuruşacaq qüvvəsi var idi. Onun 200 min nəfəri birbaşa Ukrayna savaşına cəlb olunmuşdu, 100 min nəfəri də Rusiyanın başqa coğrafiyalarında idi. Ötən il, 2022-ci ildə Rusiya üst-üstə 500 min nəfəri bu savaşa səfərbər edib. Onun 318 min nəfəri həmin o qismən səfərbərlik nəticəsində əldə olunub. Amma xeyli adamlar da, deməli, onlar müqavilə imzalamaqla cəlb olunublar. Ukraynanın işğal olunmuş ərazisində yaşayan ruslar cəlb olunublar. Üst-üstə 500 min nəfər, deməli, əvvəl mövcud olmuş 300 min nəfərin üstünə 2022-ci ildə Rusiya əlavə 500 min də qoyub, bu ilin əvvəlindən sonra təzədən 200 min də müqavilə ilə cəlb eləyib. Deməli, artıq bu 1 milyon oldu. Amma hal-hazırda da bu cəlb etmə davam eləyir və ilin axırına qədər daha 200 min nəfəri cəlb eləməyi planlaşdırırlar. Bu 1,2 milyon insan demək olur. İndi bunun biz hələ 200 mini səfərbər olunmayıb, o ilin axırına qədər olacaq. Ona görə 1 milyonda saxlayaq ki, 1 milyon günü bugünə qədər, deməli, Ukrayna ilə savaşmaq üçün. Mən o raket qoşunlarında, mühəndis istehkam qoşunlarında olanlardan danışmıram, donanmada olanlardan danışmıram. Birbaşa Ukrayna ilə savaş üçün bugünə qədər, deməli, Rusiya 1 milyon nəfər əskər zabit səfərbər edib. Onun 300 min nəfərə qədərini, 30%-ni artıq itirib. Amma 700 min nəfərlik bu gün ordusu var Rusiyanın Ukraynaya qarşı vuruşmaqdan ötürü. Və o 700 min nəfərlik ordunun haradasa 300 min rezervdədir və ya təlim görür, 400 min nəfəri Ukraynada vuruşur. Nə qədər böyük bir ordudan söhbət gedir. Ukrayna isə hal-hazırda real olaraq 30 milyonluq bir ölkəyə çevirdi. Oradan, deməli, köçüblər insanlar, yaşaya bilməyiblər, ruslar oranı tərk eləyiblər. Yəni o Ukraynanın əhalisi ki vardı 40 milyondan artıq, onun bir 8 milyona qədər ruslar idi. Onlar ya elə ya belə tərk eləyiblər ölkəni, əks tərəfdə vuruşurlar. Deməli, Ukrayna real olaraq 30-32 milyonluq bir ölkəyə çevrilir. Və 150 milyonluq Rusiyanın qarşısında tükənmə perspektivi var. Əlbəttə, bunu ona görə danışıram ki, yəni bizim də cəmaatımızın arasında bəzən dilxorçuluq olur ki, bizim əhalimiz, mən çox şadam ki, 90 neçə faiz Ukraynaya azarkeşlik edir bu savaşda. Ukraynanın bir milli azadlıq savaşı verdiyini, vətən savaşı verdiyinin fərqindədir. Onun da fərqindədir ki, Rusiyanın bu imperiya savaşı
uğur kazansaydı Azərbaycan da hedef olabilirdi, növbət hedeflerden biri olabilirdi. Ona göre Azərbaycanlıların mütləq əksəriyyəti məhz Ukraynanın qələbəsini arzuluyor ve Ukraynanın hücumu yavaş nəticə verəndə bizdə də insanların çoxusu buna göre məyus olurlar. Bu söhbəti də mən ona göre eləyirəm ki, deməli həmin o məyus olan insanlarımız onu qiymətləndirsinlər ki, Rusiyanın bütün texniki geriliyinə baxmayaraq ordusunda çox küçümsəmək lazım deyil. Bugün deməli minlərlə sərancamında zirehli texnikası çox böyük, dünyanın ən böyük aviasiya imkanlarından biri olan, böyük belə deyək, raket imkanları olan bir ordu, 700 min nəfərlik ordu Ukraynaya qarşı savaş içindədir. Ona görə də Ukrayna vəziyyəti çətindir. Amma buna baxmayaraq Ukrayna irəliləyir və irəliləyəcək. Mən hesab edirəm ki, əlbəttə, deməli o birinci müdafiə xətti yarılandan sonra Ukraynanın biraz sürəti artacaq. Yəqin ki, yaxın günlərdə artıq Tokmak şəhəri uğrunda, Tokmak tanış gəlir də yəqin ki, bəli, həmin Tokmakdır. Tokmak şəhəri uğrunda döyüşlər başlayacaq. Tokmak isə Melitopolun açarıdır. Melitopol isə deməli bütün Kırım'a gedən o quru yollarının keçdiyi belə deyək, nəqliyyat mərkəzidir. Əgər Melitopol götürülsə, o zaman hətta Azov dənizinə çıxılmasa da o quru yolu Kırım'a faktiki bağlanır. Tokmak götürülsə, o zaman Melitopol HIMARS'ların ateş məsafəsinə gəlib çatacaq. Tokmakla Melitopolun arası 56 kilometrdir. Tokmakın azad edilməsi deməli Ukrayna tərəfindən çox realdır. Ona görə də hesab edirəm ki, o cəbhədə müəyyən irəliləyişlər Ukrayna tərəfindən olacaq. F-16'larla bağlı məsələyə gəldikdə isə bu əlbəttə savaşın taleyini həll edəcək. F-16'ların Ukraynaya verilməsinin ləngiməsi, eləcə də ATACMS raketlərinin, uzaq məsafəli raketlərin Ukraynaya verilməsinin ləngiməsi müharibənin başa çatmasına biraz ləngitdi. Bunu etiraf eləmək lazımdır ki, Ukraynanın artıq bu il bu savaşı öz qələbəsi ilə başa çatdırmaq imkanı demək olar ki, yoxdur. İndi force major olmasa, indiki döyüş alqoritmi ilə Ukraynanın bu il öz torpaqlarını başa çatdırması real görünmür. Belə görünür ki, ən böyük savaşlar gələnlə qalır. Amma gələn il üçün Ukraynanın vəziyyəti daha yaxşı olacaq. Əvvəla, Ukrayna ordusunun özü iddia edirdi ki, havada üstünlüyü təmin etməkdən ötürü onun 128 F-16'sı olsa, o havada üstünlüyü təmin edəcək. Demək olar ki, bugün üçün real görünür ki, gələn ilin əvvəllərində Ukraynanın bu qədər və bəlkə daha artıq F-16'ları olacaq. Bu gün üçün hələlik o 128'in yarıya qədəri təmin olunub, amma qarşıdakı aylarda F-16 koalisiyasına qoşulmuş digər Avropa ölkələri də verəcəklər F-16'ları Ukraynaya və mənim şübhəm yoxdur ki, Ukraynanın istədiyi 128 F-16 bir neçə aydan sonra, hesab edək ki, məsələn 5-6 aydan sonra artıq Ukraynada olacaq. Bu da havada üstünlük deməkdir. Paralel olaraq, artıq bunu Amerika ordusunun rəhbəri milli özü də etiraf elədi ki, ATACMS-lar veriləcək, yəqin ki, bu masadadır, Biden'in masasındadır. Hansı gün imzalasa, ATACMS raketləri veriləcək artıq Ukraynaya. Bu kütləvidir, bilirsiniz, indi bu saat hal-hazırda Storm Shadow raketləri var, Scalp'lar var, İngiltərənin və Fransanın istehsalı olan Taurus'lar yəqin ki, Almanya verəcək. Bunlar da müəyyən qədər orta uzaqlıqda məsafələri vurmağa imkan verir, amma onlar təyyarədən atılan, həm atılması mürəkkəb olan, həm də sayı az olan raketlərdə. Amma ATACMS mərmi kimi HIMARS-dan atılır, yerdən atılır və sayı da çoxdur, ucuzdur. Ona görə ATACMS raketlərinin verilməsi, F-16'ların verilməsi bu müharibənin demək olar ki, taleyini köklü şəkildə həll edəcək. Bilirsiniz, hissə-hissə Ukrayna deməli, bu savaşda Rusiyanı qabaqlayır. Birinci mərhələdə nədə qabaqladı? Tank əleyhinə və zirehli texnika əleyhinə olan silahlarda. Javelinlər yadınızdadır. Javelinlərlə, deməli, Kiyevə hücum Javelinlərlə demək olar ki, durduruldu və artıq Rusiya ondan sonra hərəkət edə bilmədi. Deməli, o mərhələ, həmin o Böyük Britaniyanın, İsveçin, Norveçin, digər ölkələrin verdiyi tank, zirehli texnika əleyhinə olan o silahlarla birinci mərhələdə Ukrayna artıq o sahədə irəli keçdi. Deməli, ikinci mərhələdə artilleriya sistemlərində
Ukrayna qabağa keçdi. Bax bu gün savaşda artilleriya sistemləri bugünkü savaşın taleyini həll eləyir. Həmin o Rabotina kəndi uğrunda gedən savaşda da, indi Tokmak uğrunda savaşda da artilleriya həll eləyir məsələni və artilleriyada artıq Ukraynanın üstünlüyü var. Həm daha uzağı vurur, həm daha dəqiq vurur Ukraynanın artilleriyası. Artıq qərb artilleriyası. O yaylım ateş sistemləridir, orada da artıq Ukraynanın üstünlüyü var. Zirehli texnikada qarşıdakı 1-2 ayda tam olacaq Ukraynanın üstünlüyü. Çünki Ukrayna hələ nəinki Abramsları, Challengerləri döyüş meydanına bırakmayıb. Ukraynanın o müasir silahlar ki var, Almanya istehsalı məsələn o Leopardlar, Marderlər, Bradleylər, onların 80-90% ilə döyüşə girməyib. Yəni Ukraynanın o zirehli texnikadakı üstünlüyü qarşıdakı aylarda çıxacaq ortalığa və nəhayət hava üzərində nəzarət də F-16'larla gələcək. Ona görə də mən açıqı hesab edirəm ki, Rusiya çox ciddi müqamət göstərir. Burada artıq əlbəttə ki, qiymətləndirmək lazımdır ki, Rusiyanın ordu rəhbərliyi onu bacardı ki, Rus ordusu qaçıb dağılmasın. Məsələn, o vaxt, keçən il bu vaxtlar Xarkov istiqamətində olan kimi kütləvi şəkildə geri çəkilmələr olmasın, müdafiənin çökməsi hadisəsi olmasın, onun qabağını ala biliblər. Amma Ukraynanın israrı, ordunun yüksək ovqatla ölmə getməsi və silahlarının müasir olması müəyyən bir, bir məqamdan sonra, müəyyən bir zaman kəsimindən sonra Ukraynanın uğur qazanacağını təmin edir. Və nəhayət bir məsələyə də toxunmaq istəyirəm bu savaşı təhlil edən zaman. Rusiya tükənir. Təkcə hərbi baxımdan tükənmir. Hərçənd ki, bu da çox önəmlidir. Məsələn, bu gün Ukrayna kəşfiyyatı məlumat yaydı ki, artıq Rusiyanın cəmi dəqiq raketləri 600 həddində qalıb. 600-dən də azdır. Amma savaş başlayanda 6000-dən artıq idi. Deməli, savaş başlayandan bəri Rusiya özünün o uzaq vuran, dəqiq vuran raket arsenalının 90%-ni istifadə edib, indi 10% qalıb. Üstəlik də savaş başlayanda Ukraynanın səması demək olar ki, müdafiəsiz idi. Amma indi ən müasir təhlükəsizlik, müdafiə sistemləri var Ukrayna səmasında. Demək olar ki, artıq raketlər də, Rusiya raketləri də Ukrayna üçün həyatı təhlükə yarada bilmir. Deməli, raket imkanları məhdudlaşıb. Aviasiya ilə Ukraynanın üstündə belə rahat şəkildə uça bilmirlər, ancaq cəbhə xətti ilə aviasiya işləyir. Zirehli texnikada da artıq uduzur, artilleriyada da uduzur. Deməli, hərbi cəhətdən tükənir. O cümlədən Qara Dəniz donanması da tükənir Rusiyanın. Amma təkcə hərbi cəhət deyil məsələ. Rusiya başqa iki vacib sahədə də tükənir. İqtisadiyyatı tükənir Rusiyanın. Baxın, rublun bu dərəcədə dəyər itirməsi və Rusiyanın öz dövlət resurslarını, ehtiyatlarını itirməsi onu göstərir ki, Rusiyanın ən yaxşı halda bundan sonra da müharibəni bir il, il yarım, uzaqbaşı məsələn 24-cü ilin ən Rusiya üçün yaxşı halda 24-cü ilin sonlarına qədər davam elətdirmək imkanları var. Rusiya bütün büdcəsinin 1/3-ünü müharibəyə həsr edir. Siz təsəvvür edirsiniz, yeri gəlmişəm, bunu ABŞ-la Rusiyanı müqayisə edənlərin menyusuna xüsus olaraq vurulub demək istəyirəm. Məsələn, ABŞ indiyə qədər 40 milyard dollardan biraz artıq hərbi yardım edib Ukraynaya. Böyük rəqəmdir. Amma bu rəqəm, deməli, ABŞ-ın hərbi büdcəsi ilə müqayisədə 800 milyarddan artıqdır, təsəvvür edin. Bir illik hərbi büdcəsinin, təkcə hərbi büdcəsinin, ümumi büdcəsinin yox, çox az edəcək. Amma bir illik hərbi büdcəsinin təqribən 5%-i. Təqribən 5%-i, deməli, həsr olunub Ukraynaya bir illik hərbi büdcəsinin 5% ilə Rusiya məğlubiyyətin astanasındadır. Təsəvvür edirsiniz siz indi qüvvələrin nisbətini. 40 milyardlıq silah bu vəziyyəti yaradırsa, 40 milyardlıq Amerika qərb silahı bu vəziyyəti yaradırsa, indi siz təsəvvür edin, oraya 100 milyardlar qoyulsa necə olar? Bəs o Pentagonun 800 milyardın üstündə olan illik büdcəsini hesablayanda Rusiyanın vəziyyəti necə olar? Amma Rusiyada necədir? Rusiya bütün büdcə gəlirlərinin 1/3-ünü keçən ildə, bu ildə müharibəyə xərcləyir. Amma gəlirlər azalır, ciddi şəkildə azalır. Deməli, Avropa qaz bazarını tamamilə itirib. Neftdən gəlirlər 2 dəfə aşağı düşüb. Ölkənin daxilində sənaye çöküb,
bütün sahələrdə iqtisadi iflas gedir, təcrid gedir, texnoloji baxımdan ölkə hər gün bir addımda geriyə gedir, siyasi baxımdan təcridə gedir, insan resursları qurtarır. Siz təsəvvür edin, savaş başlayandan 1 milyondan artıq çağırış yaşlarında olan, yəni orduya yararlı yaşda olan, gənc yaşlarında olan Rusiyalı ölkəni tərk edib. 1 milyon nəfərdən artıq. Biraz əvvəl də danışdıq ki, 1 milyondan artıq da Ukrayna savaşına cəlb olundu. Təsəvvür edin, siz indi Rusiyanın əmək bazarından 2 milyon nəfərə yaxın gənc, işlək, savadlı, iş bacaran adamı çıxardın. Görün, hansı vəziyyət yaranır? Rusiyanın əmək bazarı işçi qüvvəsinin 6.5%-ni itirir. Rusiya insani, demografik baxımdan da tükənir, iqtisadi baxımdan da tükənir və bunu xüsusilə burada hələ də göz Rusiyada olanlara aid edirəm bunu. Rusiyanın bu savaşda Birləşmiş Qərbə, Avropa Birliyi, ABŞ və bütövüşdə yeddilər Birləşmiş Qərbə qalib olma şansı yoxdur, Ukraynaya qalib olma şansı yoxdur və ona görə də hesab edirəm ki, müharibə biraz uzansa da, istənilən halda o əvvəlcədən bizim gözlədiyimiz kimi Ukraynanın öz torpaqlarına sahib olması ilə nəticələnəcək və Rusiyanın imperialist siyasəti və beynəlxalq avtoritarizm də çökəcək.